Gör mənim bəxtimə nə yazdı fələk, sənsiz yaşayıram, sən ola-ola. Taleyin bir kitab, varaqları ağ, bu nə həyatdır ki, bilmirəm Allah. Gərək bu dünyaya təkcə gəliydin, ya sən doğulaydın, ya mən öləydim. Görəsən əlacı yoxdur bu dərdin, sənsiz yaşayıram, sən ola-ola. Sənsiz yaşayıram, sən ola-ola. Böyüyürük, bütün insanlar böyüyən kimi. Gah mümbit, gah da şoran torpağa düşmüş dən kimi. Gəlir o qayğısız günlər, uşaq ağlının aça bilmədiyi sirli düyünlər. Gözümüzün önündə yeni aləm açılır. Bu aləmə gedən yol illərdən keçir. Hər kəsin qalxa bilmədiyi pillədən keçir. Hər pillərin öz adı var. Ana layləsi, sevda həvəsi, sevən qəlbin qayğısı, ülfəti. Döyün ürək, döyün sən, dosta dost ol, düşmənə düşmən. Pillələri asta keç, tələsməsən. Əvvəl axır bu pilləni keçməlisən. İnsanların gözünə cəsarətlə baxa bilsən, məhəbbətin pillələrini bircə-bircə şərəflə keçə bilsən, onda bilərsən ki, nə üçün yaşadır bizi ana laylası, sevda həvəsi, vətən sevgisi.